Choose the correct variant. Düzgün varyantı seçin. Biz varyantlara dikkat etse burada apostrof s kaydasını, yani positive case, yerli çalın kaydasını görmüş oluruq. Yerli çalın kaydasına əsasən my brother's new bike, mənim qardaşımın yeni velosipedi. İsimimiz təkdə apostrof s-ni qəbul edib, özündən sonra isə sifət isim düsturuna əsasən düzgün yerli çalın istifadə olunmuşdur. İkinci də the white stocks. White soyadı. Biz soyadların cəmdə olarsa z artiklinin istifadəsini qeyd etmişdik. Ancaq white soyadı s qəbul etmədiyi üçün bu versiyada təkdədir. Təkdə olan soyadlarımız heç vaxt d artikli ilə istifadə oluna bilmir. Bu səbəbdən ikinci yerlik hal qaydamız yanlışdır. Üçüncü də the children's toys. Uşaqların oyuncaqları. Biz qeyd etmişik ki, əgər isimlər kökdən dəyişirsə cəmlənərkən, onların yerlik hal versiyası apostrof s vasitəsilə düzəlməlidir. Əgər ismin cəmlənməsi s qəbul etməklə olardırsa, o zaman biz s-dən sonra sadəcə apostrof əlavə etmiş oluruq. Üçüncü versiyada olan birləşməmizdə isə isim kökdən dəyişdiyi üçün child sözünün cəm versiyasıdır. Kökdən dəyişdiyi üçün təkrarən s qəbul etməyinə gərək yoxdur. Sadəcə apostrof s əlavə etməklə yerlik halı düzəldilməli idi. Bu səbəbdən üçüncü cümləmizdə yanlışdır. Dördüncü də the men's cars, kişilərin maşınları. Men sözü də mən sözünün kökdən dəyişmiş versiyasıdır və kökdən dəyişən isimlər yerlik halda apostrof s qaydası ilə düzəldiyi üçün düzgün götürmüş olacaq. Düzgün cavabımız 1, 4, Y variantı olacaqdır.